9 oktyabrda mühim bir tapşırıq almışdıq. Kəşfiyyat bölmələrini düşmən ərazisinə keçirməliydik. Özümə gəldikdən sonra hiss etdim ki, artıq mən miniyə düşmüşəm, sol ayağım itirmişəm. Döyüş yolum başlayıb Ağzıkənd qəsəbəsindən 27 sentyabr 2020-ci il tarixində. Ağzıkənd qəsəbəsindən başlamışam, mühəndis işlərlə əlaqədə, yəni mühəndis xidmət rəisi olduğuma görə, köməkçisi olduğuma görə həmin ərazilərdə mühəndis işlərin görülməsi, keçidlərin açılması, mutatçı bölmələrin və digər bölmələrin düşmən ərazisinə keçmək üçün. Ondan sonra döyüş yolum başlayıb Suqovuşan, Talış, Kəhrilər və Tonaşən 1, Tonaşən 2-də. Oktyabrda mühim bir tapşırıq almışdıq. Kəşfiyyat bölmələrini düşmən ərazisinə keçirməliydik. Keçidlər zamanı, o həmin keçid açan zaman mən bir müddətdən artıqla həmin keçid açırdıq, həmin keçidi təmin etməliydik. Keçid açan zaman minalar çox idi. Dəhşətli şəkildə bizə qarşı yəni çox güclü istehkamlar qurmuşdular. Amma ona baxmayaraq biz bir mühəndis olaraq onların istehkam xətlərini aşa bilirik, kəsə bilirik, qıra bilirik. Keçid açan zaman mən ani bir moment, ani bir vəziyyətdə yəni partlayış baş verdi. Mən birinci elə bildim ki, düşmən artilleri zərbəsi atdı. Bir dəqiqədən sonra, ani bir vaxtdan sonra özümə gəldikdən sonra hiss etdim ki, artıq mən miniyə düşmüşəm, sol ayağımı itirmişəm. Bu işdə məni sarsıltmadı, işdə mən özümü itirmədim. Və mənim yanımda bir müddətdən artıq var idi, o yanıma gəldi və mənə bildirdi ki, rəis bizim minaxtaran cihazımız sıradan çıxıb. Mən ona bildirdim ki, biz bu sahədən çıxmağın bir variantı var. Mən ona bildirdim ki, və göstəriş verdim ki, mənim qabağımı istehkam beliklə təmizləsin, yəni minaları sağa sola eləsin. Mən o mina sahəsindən özümdə güc toplayaraq sürümlərə çıxdım. Və oradan məni götürdülər birinci Talış qəsəbəsində yerləşən, Talış kəndində yerləşən bizim tibb məntəqəmiz var idi ora. İş tibbi yardım göstərdikdən sonra Naftalan şəhərinə apardılar, orada qospital var idi, qospitalda əməliyyat olundu. Və ondan sonra Gəncə şəhərində 19 gün orada əməliyyat olundum. Və ondan sonra Gəncə şəhərində yerləşən bir saylı Abbasiyyə adına hospitala yerləşdirdilər. Azərbaycan əsgərlərində Azərbaycan ümumiyyətcə tərəfdən döyüşən bütün hərbi qulluqçularda o döyüş ruhu olduğuna görə hətta yaralı olan, yüngül yarası olan belə döyüş meydanından çıxmaq istəmirdi. Ayağımı itirməyimə baxmayaraq, yəni mənə imkan olsaydı ki, yəni o döyüş səhnəsində, o döyüş yerindən davam eləmək, əgər ayağımı sarıyıb davam eləmək mümkün olsaydı, mən də döyüşdən çıxmazdım. Yəni o şeylər var idi, əsgər var idi ki, bizdə yaralı idi, amma döyüşmək üçün can atırdı, döyüşürdü də. Hətta var idi uşaqlar ki, qolundan, ayağından yüngül yaralar var idi, sarınıb tibb məntəqəsində döyüş meydanına qayıdırdılar. Ən çətin mübarizə gedirdi Füzuli, Ağdam, o zonada. Ondan da çətin ərazi, yəni keçilməz ərazi, dağlı ərazi olduğuna görə biz tərəfdə gedirdi. Yəni bu düşür Murovun sol cinahına, yəni Murov istiqamətinə, Talış, sonra Suqovuşan, ondan sonra Kəhrilər. Mən Cənab Prezident tərəfindən cəsur döyüşçü medali ilə təltif olmuşam. Yəni, nailiyyətlərim budur, 100 illik medalla təltif olunmuşam, fəxr fərmanlarla təltif olunmuşam. 2016-cı ildə Təlim və Tədris Mərkəzində keçirilən zabit ixtisas hazırlıq kursuna daxil olmuşam. İlk zabit rütbəsi, leytenant rütbəsi olaraq 10 xəttdə yerləşən ensayi hərbi hissələrin birinə, Tərtər şəhərində yerləşən hərbi hissələrin birinə tam komandir vəzifəsinə təyin olunmuşam 2 avqust 2016-cı ildə. 2017-ci ilin yanvar ayında isə artıq həmin hərbi hissədə bölük komandir vəzifəsində təyin olunmuşam. 2019-cu ildə
noyabr ayında artık mən Ağzıçan kəsəbəsində yerləşən ən sayılı hissələrin birinə mühəndislik mətbəxinin köməkçisi vəzifəsində təyin olunmuşam. 27 sentyabr 2020-ci ilə qədər həmin vəzifədə xidmət etmişəm. Müharibə zamanı həmin vəzifədə xidmət edirdim, köməkçi vəzifəsində xidmət edirdim. Müharibə rəfəsində, yəni müharibə gedə-gedə mən həmin hərbi hissənin mühəndislik mətbəxinin vəzifəsində təyin olunmuşam. Mən də bir ana kimi öz hisslərimi həmən günü bütün analar kimi çoxuna rahatçılıq keçirdim. Baxmayaraq ki, mənim həmən günü 60 yaşım tamam olurdu. Ona müharibəyə baxmayaraq oğlum oradan yəni bir dəqiqəlik də olsa məni zəng eləyib, məsələn, təbrik elədi. Ancaq mən çox narahat idim, göz yaşları içində o yəni yaşı dedim bu mənə yaş hesab olunmur. Ha vaxt ki, qələbə çalar Azərbaycan oğulları, qəhrəmanları, onda da mənim 60 illiyim olar, 100 illiyim olar, stolum açılar onda. Oğlum düzdür, şükür Allaha, qələbə ilə oldu, qayıtdı. Baxmayaraq ki, yəni sol ayağını itirdi, mən də bir ana kimi çox narahat oldum. Mənim atam çox igid bir insandır. Yəni, mən biləndə ki, mənim atam yaralanıb, yəni ayağını amputasiya ediblər, mən çox, nətər deyim, elə bir hisslər keçirdim ki, Allah o hissləri heç bir övladlara nəsib etməsin. Yəni, mənim atam şəhid də ola bilərdi, Allah onu bizə bağışladı. Mən atamla fəxr edirəm. Əgər videomuzu bəyəndinizsə, kanala abunə olmağı, bəyənməyi və sosial şəbəkə hesablarınızda paylaşmağı unutmayın. Əgər yeni videolarımızdan ilk xəbər tutan olmaq istəyirsinizsə, o zaman bildirimləri açmağı unutmayın.